Hər bir ifadənə müvafiq qiymətlərlə yuğunlaşdırın. Bir qrupa bir neçə cavab yazan və ya boş saxlaya bilərsiz. Burada bir diaqram verilib. Burada isə həmin ifadələr təqdim olunub. Bu ifadələri müxtəlif qruplara ayırmalıyıq. Məsələn, acay parçasının uzunluğunun bəyac parçasının uzunluğuna nisbəti nə qədərdir? Bu hansı qiymətə uyğun gəlir? Cavabı tapıb onu uyğun qrupa sürüşdürə bilərik. Bu məsələni həll etmək üçün mən bu məsələni olduğu kimi öz iş dəftərimə köçürmüşəm. Burdakı fiqur diaqramda təsvir edilən fiqurdur. Burada həmin ifadələr yazılıb. Burada isə o ifadələri ayırmalı olduğumuz qruplar yazılıb. Gəlin başlayaq. AC parçasının uzunluğunun BC parçasının uzunluğuna nisbəti. AC parçasına nəzər salaq. AC parçasının uzunluğu AC buradadır. Burdakı çəhra yarpağının uzunluğunun BC parçasının uzunluğuna nisbəti Başqa sözlə desək, düzbucaqlıc bucağın iki tərəfinin nisbəti. ABC üçbucağı düzbucaqlıc üç bucaqdır. Daha aydın görünməsi üçün həmin üçbucağı rəngləyəcəm. Haqqında danışdığımız ABC üçbucağı budur. Düzbucaqlıc üç bucağın iki tərəfinin nisbəti həmin üçbucağın bucaqlarından birinin sinusuna bərabərdir. Bucaqlardan biri burada qeyd olunub. Həmin bucaq budur. Həmin bucağın ölçüsünü bilmirik. Gördüyünüz kimi burada və burada bir qövs var. Bu qövsün olduğu bütün bucaqların ölçüsü 30 dərəcədir. Bu bucaqla həmsənin 30 dərəcədir. Burada iki qövs var. Bu bucaq 41 dərəcədir. Burada da iki qövs var. Onlar uyğun bucaqlardır. Bu bucaqda həmsənin 41 dərəcədir. Burada üç qövs var. Həmin bucağın ölçüsünü bilmirik. Amma o bucaq burdakı üç qövslü bucaqla uyğun bucaqlardır. Sarı ABC üçbucağının bucaqlarından biri 30 dərəcədir. Həmin üçbucağın iki tərəfi qeyd edilib. Bu tərəflər 30 dərəcəli bucaqla necə əlaqəlidir? Alic tərəfi həmin bucağın qonşu tərəfidir. Bu bucağın hipotenuz olmayan tərəflərindən biridir. Gəlin yazaq. Qonşu tərəf. BC. BC isə üçbucağın hipotenuzudur. O 90 dərəcəli bucağın qarşısındakı tərəfdir. Bu hipotenuzdur. Hansı trigonometrik funksiya 30 derecede qonşu tarafın hipotenuzun nisbətinə beraberdir? Gelin trigonometrik nisbətleri buraya yazıq. Sinus, kosinus, tangens. Sinus beraber karşı taraf böl hipotenuz. Kosinus beraberdir, konşu taraf böl hipotenuz. Gelin bunu yazıq. Kosinus 30 derece. Buradaki qonşu tarafın uzunluğunun Yəni acay tərəfindən hipotenusa, yəni BC tərəfinə nisbətinə bərabərdir. Odur ki, bu ifadə cos 30 dərəcəyə bərabərdir. Gəlin həmin ifadəni burada yerləşdirək. Bu cos 30 dərəcəyə bərabərdir. İndi növbəti ifadəyə baxaq. Dəyərcə bucağının kosinusun D YC bucağı hansıdır? D YC həmin bucaq bu bucaqdır. Qarışdırmamaq üçün buraya 4 qövsl əlavə edək. Bu D YC bucağıdır. D YC bucağının kosinusu nəyə bərabərdir? Kosinus bərabərdir qonşu tərəf böl hipotenuz. D YC bucağının kosinusu qonşu tərəf bu tərəfdir. Qonşu tərəf bu deyil. DY tərəfi hipotenuzdur. O qonşu tərəf deyil. Qonşu tərəf YC tərəfidir. Bu YC tərəfinin uzunluğudur. Bu hipotenuzdur. Hipotenuzun uzunluğu. DY tərəfi hipotenuzdur. Bunu YD tərəfi də adlandıra bilərik. Bu tərəfin uzunluğu buraya sadəcə DY yazaq. Bu nəyə bərabərdir? Burada elə bir cavab yoxdur. Bu variantların heç birində YC/DY nisbəti göstərilməyib. Əncə burda bucaqlardan birinin ölçüsünü bilirik. Bu bucaq 41 dərəcədir. Bu yaşıl tərəfin nisbəti yaşıl tərəfin uzunluğunun narıncı tərəfin uzunluğuna nisbəti trigonometrik funksiya tətbiq edildikdə nəyə bərabər olar? Bu bucağa nəzərən yaşıl tərəf qarşı tərəf, narıncı tərəf isə hipotenuzdur. 41 dərəcəyə nəzərən gəlin bunu buraya yazaq. 41 dərəcəyə nəzərən bu nisbət qarşı tərəfin hipotenuzdan nisbətidir. Yəni bu bucağın kosinusudur. Burdakı bucağın isə sinusudur. Sinus bərabər qarşı tərəf böl hipotenuz. Odur ki, bu burdakı bucağın sinusuna bərabərdir. Bu sinus 41 dərəcəyə bərabərdir. Həmin cavab burdadır. Sinus 41 dərəcə. Gəlin həmin cavabı buraya yerləşdirək. Sinus 41 dərəcə D Y C bucağının kosinusuna bərabərdir. CDA bucağının sinusunu tapmalıyıq. CDA bucağı hansıdır? Bu bucaq CDA bucağıdır. Həmin bucaq bu bucaqdır. Bu bucağın digər bucaqlardan fərqini göstərmək üçün bir neçə göstərin istifadə edə bilərik. Həmin bucaq bu bucaqdır. Burada böyük bir üçbucaq var. Həmin üçbucağı çəhra rəngli rəngləyək. Cavabını tapmalı olduğumuz ifadə bu üçbucağa aiddir bu bucağın sinusunu tapmalıyıq. Sinus bərabərdir qarşı tərəf böl hipotenuz. Qarşı tərəfci a tərəfidir. Bu ifadə c a tərəfinin uzunluğunun hipotenuza, yəni a d tərəfinə nisbətidir. a d tərəfinə nisbəti. Həmin cavab burada yoxdur. Bu ifadəni başqa formada yaza bilərik. Bunu digər bucaqlardan birinə tətbiq edilmiş trigonometrik funksiyana nisbətə kimi yaza bilərik. Bucaqlardan biri bizə məlumdur. Burdakı bucağın ölçüsünü bilirik. Bu bucaq DAC bucağıdır. Onun ölçüsü 30 dərəcədir. Bu bucağa nəzərən iki tərəfin nisbəti nəyə bərabərdir? Burdakı nisbət bu bucağın qonşu tərəfinin hipotenusa nisbətinə bərabərdir. Qonşu tərəf böl hipotenuz Bu üç tərəf böl hipotenuzun uzunluğuna bərabərdir. Kosinusu odur ki, bu bucağın kosinusuna bərabərdir. Yəni kosinus 30 dərəcəyə bərabərdir. $\text{CDE}$ bucağının sinusu bu bucağın kosinusuna bərabərdir. Odur ki, bu ifadə buna bərabərdir. Gəlin bunu buraya yerləşdirək. Bu ifadə bunu buraya yerləşdirək bu ifadəyə bərabərdir. Bir ifadə qaldı. Bir ifadəmiz qaldı. Həmin ifadəyə nəzər salaq. AE/EB. Gəlin fərqli bir rənglə yazaq. AE parçasının uzunluğu bu həmin uzunluqdur. Gəlin ona başqa bir rənglə qeyd edək. Qırmızı rəngdən istifadə edək. Bu AE parçasının uzunluğudur. Onun EB parçasının uzunluğuna nisbətini tapmalıyıq. Bu y e parçasıdır. y b. Burada düzbucaqlı üçbucaq var. Burdakı bucağın ölçüsünü bilirik. Burada 2 ədəd qövs var, yəni bu bucaq 41 dərəcədir. Burada 2 qövs olduğundan bu bucaqla 41 dərəcədir. Bu bucağa nəzərən nisbəti tapın. Bu qarşı tərəfin hipotenuzu olan nisbətidir. Qarşı tərəfin hipotenuzo nisbəti bu bucağın sinusuna bərabərdir. Sinus 41 dərəcə. Odur ki, bu ifadə buna bərabərdir. Onu buraya yerləşdirək. Bu sinus 41 dərəcəyə bərabərdir. Bu ifadələrdən heç biri tanjens 41 dərəcəyə bərabər deyil. Gəlin cavabı yoxlayaq. Ümid edirəm cavab doğrudur. Cavab doğrudur.